İpoteka ilə mənzil axtaranlar ekrana yaxın əyləşsin. Sizlərə Əhməd və Xaqlar metrolarına 5 dəqiqə piyada məsafədə yeni təmirdən çıxmış 2 ev layihəli 9 mərtəbəli binanın 7-ci mərtəbəsində qanuni 3 otaqlı mənzil təqdim edirik. Keçək mənzilin qonaq otağı hissəsini sizlərə təqdim eləyək. Bütün otaqlarda pərdələr, listurlar asılıb. Mənzil real alıcısını gözləyir, dəyərli izləyicilər. Mənzilin əsas yataq otağı. Keçək mətbəx hissəyə, mətbəx mebeli qurlaşdırılıb, bütün aksesuarlarla təchiz olunub. Mətbəxdə eyvan daxilinə qatılmışdır. Bu hissədə mənzilin hamam otağı və sanitar qovşaq. Və sonda mənzilin uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Keyfiyyətə söz ola bilməz, təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub, sənəd kupça ipotekaya tam yararlı. Zəng eləyin, mənzilə baxış keçirmək günün istənilən vaxtında mümkündür.